Dekabrın 10-da Azadlıq Meydanında keçiriləcək Vətən müharibəsində qələbəyə həsr olunmuş hərbi parada hazırlıq işləri davam edir. İşlərin demək olar ki, böyük hissəsi yekunlaşıb və son tamamlanma işləri həyata keçirilir. Dekabrın 8-nə də isə Azadlıq Meydanı parada tam hazır vəziyyətə gətiriləcək. Qeyd edək ki, hərbi parada hazırlıq məşqləri də davam edir. Hərbi paradda 3000 nəfərdən artıq şəxsi heyət iştirak edəcək. 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmlər və katerlər nümayiş etdiriləcək. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşmənlə ələ keçirdiyi hərbi qənimətlərin bir qismi də nümayiş olunacaq. Xatırladaq ki, hərbi paradı Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Erdoğanın da canlı izləyəcəyi gözlənilir. Bu səbəbdən Erdoğan dekabrın 8-də Azərbaycana səfər edəcək.